Fazil, bu nedir? Ben maşın sürmeyi bu maşınla öğreneceğim. Ben bu gaz 24'e necə mineceğim? Gaz 24 nedir? 06 diye bu. Ben maşın dedim, ben maşın. Hani McLaren, Ferrari. Ola kimdir, ata 10 şəriklərdir. Çuşka Fazil, ben bu biyaburçuluğa dözə bilməliyim. Ben gedirəm təlimlə maşın sürmeyi öğrenmeye. Bırak beni, kişmiş deme, kişmiş deme. Kişmiş deme dedim. Baba bak, sana aftoş eləyəcəm, aftoş. Başka, təlim maşında bundan da. Bizden sen necə öyrədəcəm? Bundan iki təkər qaldıracaqsan, baba, böyle yerdən panadan götür, sürtüb təzdən sürəcəksən. Partlayış. Ben bu maşına minə bilmərəm. Niye de niye axı, niye? Görmüşsən ki, paltanın rənginə uyğun gəlmir. De, bu dəfə sür, gələn dəfə binir deyərəm də. 3000'lik maşını nətə uruvatsız elədi. 3000? 3000? Mən paltarımın qiyməti 5000'dir Fazil. 5000! Ha, buna turbo qoşdumsan, yoxsa evə girəndə özü çıxıb 5 il qadan asılır. Niyə? Çünki istifalı reçidir, ay çuşka! Ha, bu da elə belə maşın deyil. Ha, bu üstünə 500 manat qoy, gör nə vid verir bu. Mas. Nə oldu? Hı? Heç nə dəyişmədi? 500 manat özü bu başından gitti görsənir, hə? Nişabə. Belə momentlərdə sənə baxıb fikirləşirəm ki, odur, özüdür. Nişabə, sənin saflığınla səyliyin arasındakı nazik pərdiyə qurban olum. Otur, otur. Fazil sənə hər şey öyrədəcək. Otur, otur. Necə öyrənəcəm? Bə, komfortdir. Otur. Ana. Ya bak zavodun yine bak, baba şak! Saraylara baktı! Şahlara, şahlara! Hadi şov be! Ay eşek! Sür de! Ay xanım, ay xanım! Elin nazından gedir ki, elə bir podiumdadır. Ama dəlini söndür də sən. Gözüm çıxdı ki, sənə prava verin zatına nəylər. Necə elif Hazir? Əlan uşağı be, birinci dərsi bomba öyrəndi. Bu cümlələri bilməsən, Bakıda maşın sürmək mümkün deyil. İndi başqa cümlələr də öyrətməliyəm sənə, amma yavaş-yavaş özün öyrənə-öyrənə vəhşiləşəcəksən. Başqa vəhşi olmadığı xeyri yoxdur, mümkün deyil. Qəşək. Bir deyəcəm. Özü kondisyonerin yandırıya öldüm mən istəyirəm, Fazil. Boynumu gətir. Bu nədir? Bu nədir, Fazil? Kondisyoner. Ne? Belə ürəyin istəyər, birində maşının içində qoşarıq. Takımın pəncəriyəm. Bu nə üçündür? Atyorkanın iki misiyası var. Bir pəncərəni qoruyur, iki şəxsiyyətimi qoruyur. Yolda bir dənə problem çıxdı, onu götürürsən, çıxırsan tema ölür. Elə? Fazil, bu maşında üç dənə pedal var. Biri sürmək üçün, biri tormuz üçün, biz üçüncüsü nə üçündür? Üçüncüsünü də bassan, sual versən, maşın cavab verir, söhbət edir səndən. Aa. Bu maşında Siri de var. Ha, bas. Gördün söyüş söyledi. Deyir ki, kodlamamış mənəyə basırsan. Bu neydi Fazil? Bu göz qaytarır. Ne? Bu maşında sence göz qaytarılası bir şey var? Sen. Her oğlan maşında belə kız biri. Özə bu məhəllədəki uşaqların gözündə var. Bilirəm, həmişə təkər zat partlayır sonra. Hə, Nüşabə, indi at xalastoya. Xodda, muftan dibinə kim bas, at birə, rusnoy, bırak, qazı bas, eyni anda yavaş-yavaş muftan bırak. Fazil, mən bu qədər şey əzbər bilsəydim. Niyə universitetdə qəbul oxuyurdum ki? Sonra da deyirsən ki, savadsızam. Bu qədər şey hardan bilirsən? Nüşabə, muftanı bırakıb qazı basmaq özü bir disertasiyalıq işdir. Elmi işte bunu müdafiə eləmək lazım. Nüşabə, bunun bir formulu yok değil mi sana izah edeyim?
Deməli bu ehtiyat işidir, bu təcrübə işidir. Yəni təsəvvür elə dönəri yeyib eyni anda ayranı bitirirsən. Elə bil ki, son bir maatımı xərcləyənə yaxın hiss edirsən ki, axşam maaş keçəcək. Elə bil ki, şirkətdə işləyə-işləyə eyni anda təxsavatlıq edirsən. Bax, bu elə bir şeydir. Başa düşmədin? Bax, o elə bil ki, avtobus şoförləri olur. Bir əlində çay, sağ qulağında telefon, çayından qurtumluya-qurtumluya siqeytindən bir tüstü alıb, prennikindən dişləyir, səndən 5 maat alıb 4.70 qaytarır, hələ bu soxa-soxda kuruqa girib sağı da buraxır. Başa düşdün? Niyə başa düşmədin? Hop, Nüşabə, qadınlar olur, televizora baxa-baxa, dırnağına laq çəkir, WhatsApp-da statusda qohumuna söz soxur, eyni momentdə padruqası ilə qeybət edir. Hə, indi başa düşdüm. Baba, belə bir şeydir də, baba, başa düşdün, hə. Əla, xodda indi. Fazil, Fazil, bu niyə belə eləyir? Tanımır, səni tanımır. Mən də birini səni görəndə belə boğuluyurdum. Fazil! Görsən, Fazil, alınmır. Mən belə maşın sürə bilmərəm. Babama deyəcəm, indi maşınlarından birini göndərsin. Bundan yaxşı nə maşın göndərəcək? Otomusan Karalevskin alaltıda maşın axtarsın. Harada qaldı bu? Gəlir də Ya bu nədir? Maşın. Bura ya. Bəs oğlum, bu nədir? Ya, bunlar eyni kateqoriyaya aid olan məsəl. Mən elə bilirdim bu maşınları ancaq gənclikdə, xalqlarda gəlin maşın kimi bəzəyib yolun qırağına qoyurlar. Amma mən bununla məhəlləyə getsəm, məhəlləmiş Allah elə bilər, toydu qabağımı kəsib pul istəyərlər mən. Adı nə idi bunun? Mustang. Mustang. Bu da dəftərdir, Fazil. Müşavə, bu heç vaxt mənim olmayacaq şeylərin siyahısıdır. Belə yazıb özümdə saxlayıram ki, arada xəyazlar eləyib depresiya düşünür. Müşavə, bu necə motordur? 3-5. Bu babat benzin içəri. Yox, bu təzədir. 8-9 yandırır. Onda bundan manatdan adam daşıyıb babat pul qırmaq olar, müşavə. Minək, minək. Qaçırsan, Fazil? Bu çöldən xodlanır. Söndür də onu, söndür xaşir. Müşavə, bu mən oturan kimi bu sidəndə niyə qabağa gəldi belə tər şeylər elədi? Maşının yaddaşıdır da, Fazil. Atamın yerini tənzimləyir. Bu maşının yaddaşı da var. Qulası, bu indi məni gördü, axşam dədənə deməz. Uçuşqa, Fazil. Səni gördüyüm gün, kəş özümü qalikın altına atardım. Çöpü ol, varlığı. İntihar deyiləyəndə ucuz maşının altına atmır ya. Bu maşını neçə almışsın, Şəhəli? 80 min. Sən öl sizə soxuflar, bunun muftası yoxdur. Düz deyirsən, heç mənim də xoşuma gəlmir. Ümumiyyətlə, mən özümə elektrikli maşın alacaq. Az ondan almayı, sonra yolun ortasında zaryakan qutaracaq, düşüb nazi adaptır axtarasın. Nəsə? Müşavə, güzgülərlə işləyə bilirsən? Niyə işləyə bilmirəm ki? Sağ gözümə liner çəkəndə sağ güzgəyə baxıram, sol gözümə çəkəndə isə sol güzgəyə baxıram. Pomadanda yəqin bura baxıb çəkərsən. Hədi. Bəs dalı nə tək görürsən? Monitora baxıram da, Fazil. Hə, burdan dar gördürəm. Parkok gələmək üçün. Şuna ehtiyac yoxdur axı, maşın özü-özün parking eləyir. Bəs bu... Bunların hamısını eləyirsə sən mənə nə edirsən? Buna ərə get, bir uşaq da doğ yeri bəlkə də. Kəmərin səsi gəlir, gözlə taxım. Yoxsa dayanmayacaq. Pullu olmaqdan da öyrə ağır yoxdur. 3 manatı almışam. Gördün? 80 minli maşını 3 manatlıq dəmirlə nətər susturdum. Deyirəm, siz oğlanlar da qəribəsiniz. 80 minli maşını 3 manatla susturursunuz, 5 minli maşına xor-xor taxıb qışqırdırsınız. Nədir də bu?
Oy, hoşuma gelmedi benim maşın. Düş, düş. Para. Düş de düş. Para gedirsən Fazil. Bu mənlik de öyle bir maşın. 06'ın üstünlükler çok deyip, o da öyle. Ne? Məsələn ne? 06 yeriyen sanatoriya deyip. Tuska Vespti, Barjomi deyip, Yesun tikiri bir de 06. Ama yayda sürürsən, tərliysən, soyuq dəymən çıxırmı? Səni yerlədir, böyrəyində daşması düşürmü? Rul ağırdır. Belə-belə çevirdikcə qola işləyirsən mi? Xortlanmır, düşüb itəliysən, razminka olurmu? Bu maşın da öyle. Mən bunu da öyrədənmərəm, get təlimə. Paralanasan Fazil. Ya, niye ki? Bütün enerjimi aldın. Ne bu? Seni paralanasan Fazil. Fazil! Uşa!